بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم سلمانلار، شيخ ابن سيمين رحمه الله، Əhl-i sünnə və cəmaatın əqidəsi kitabının oxunmağına, onun tədrisinə davam edirik. Və Şeyx Rahiməhullah yenə də Allah Azə və Cəllənin adı və sifətlərinə iman məsələsində bəzi sifətlərə misallar çəkərək Əhl-i sünnə və cəmaatın əqidəsini bəyan edir. Və Şeyx sonrakı məsələdə Allah Azə və Cəllənin iki gözünün isbatı barədə buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ لِلَّهِ عَيْنَيْنِ اثْنَتَيْنِ حَقِيقَتَيْنِ لِقَوْلِهِ تَعَالَى وَاصْنَعِ الْفُلْكَ بِأَعْيُنِنَا وَوَحْيِنَا. Biz iman gətiririk ki, Allahın iki həqiqi gözü var. Buna da dəlil Allah Taala'nın ayəsidir ki, Allah Taala buyurur ki, necə ki Nuh Aleyhisselam'a xitab edərək buyurur ki, sən gəmini bizim gözlərimiz və vəhimiz qabağında Bizim gözlərimiz qarşısında vəhiyimizlə gəmini düzəlt. Hud surəsi 37-ci ayə. Və qaləl-nəbiyyü sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm də Allah Azə və Cəllənin vəsfi haqqında buyurur ki, Hicabuhu nur, Allahın hicabı nurdur. Ləu kəşəfəhu ləəhraqat subuhat vəcihi məntəhə iləyhi basaruhu min xalqi. Əgər Allah onu açarsa, onu qaldırarsa, onun üzünün nuru, onun üzünün əzəməti, gözünün görə biləcəyi bütün yaratdıqlarının hamısını yandırar. Və bununla da Allah Azə və Cəllənin məntəhə iləyhi basara gözünün görə biləcəyi Allah Azə və Cəllənin bu şəkildə göz sifətinin isbatını zikr etmiş olur. Və buyurur ki, Şeyx Rahiməhullah buyurur ki, وَأَجْمَعَ أَهْلُ سُنَّةِ عَلَى أَنَّ الْعَيْنَيْنِ اثْنَتَيْنِ Əhl-i sünnə və cəma icma ediblər ki, Allahın iki gözü vardır. وَيُؤَيِّدُهُ قَوْلُ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ فِي الدَّجَّالِ Bunun da nə gücləndirir? Peyğəmbər sallallahu aleyhi və səlləmin Dəccalın vəsfi haqqında dediyi hədis gücləndirir. اِنَّهُ اَعْوَرْ وَاِنَّ رَبَّكُمْ لَيْسَ بِاَعْوَرْ Dəccal tək gözdür və sizin Rəbbiniz isə tək göz deyil. Hədisi Buxari və Müslim rivayət edib. Ondan az öncəki hədisi də İmam Müslim rivayət etmişdir. Və sonra şeyx gətirir ki, Əhl-i sünnənin bu sifətlərin isbatında, Əhl-i sünnətin yolu odur ki, biz bu sifətləri isbat etməmiz o demək deyil ki, biz onları dərk edirik. Və eyni zamanda Əhl-i sünnənin getmək istəyir ki, Allah Azə və Cəllənin gözü hər şeyi əhatə edir, hər şeyi dərk edir. Və göz sifətinin isbatı haqqında başqa bir dəlil də getirir ki, Allah Təala buyurur və deyir ki, وَنُؤْمِنُ بِأَنَّ اللَّهَ تَعَالَى لَا تُدْرِكُهُ الْأَبْصَارُ وَهُوَ يُدْرِكُ الْأَبْصَارَ وَهُوَ اللَّطِيفُ الْخَبِيرُ Allah Azə və Cəllənin bu ayəsində iman getirir ki, Allah Təala deyir ki, gözlər onu dərk edə bilməz, o gözləri dərk edər. Yəni, hər kəsi dərk edər. Və o, latif və hər şeydən xəbərdar olandır. Ənam surəsi 103-cü ayə. Və bundan sonra gətirir ki, Əhl-i sünnə və cəmaatın bidət əhlindən əsas keçən vəsiflərindən, əd vəsiflətlərdə vəsiflərdən biri barədə ki, Allah talanı qiyamət günü görmə barədə və buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ الْمُؤْمِنِينَ يَرَوْنَ رَبَّهُمْ يَوْمَ الْقِيَامَةِ Və biz iman gətiririk ki, möminlər qiyamət günü Rəblərini görəcəklər. Hucuhun yevma izin nazira ilə Rabbihə nazira. O gün neçə-neçə üzlər sevinəcək, öz Rəblərinə baxacaq. Qiyamət surəsi 22-23-cü ayə. Allah Azə və Cəlləni görmək məsələsində həm Qur'an-ı Kerimdən dediyimiz bu ayə, Başqa ayələrdə var, məsələn, Allah Taala Mutaffifin surəsində buyurur ki, o gün kafirlər Rəblərini görməyəcəklər. Və bu kimi ayələr, yəni bir dəlildir ki, deməli o zaman möminlər görəcəklər. Əgər möminlər də görməyəcəksə,
O zaman kafirlerle müminler arasında bu meselede fark kalmıyor. Allah Azze ve Celle o zaman niye zikretti? Həmçinin bu zikir elədiyimiz Qiyamət Suresində zikir elədiyimiz ayı. Həmçinin sünnədən Peyğəmbər sallallahu aleyhi ve sellemin 30'dan artıq sahabesi Resulullah sallallahu aleyhi ve sellemden rivayet ediblər ki, Qiyamət günü müminler Allah Azze ve Celle'ni görəcəklər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, siz açıq havada, bulutsuz havada güneş ve ayı görməkdə bir çətinlik çəkirsinizmi? 14 gecəli ay görməkdə bir çətinlik çəkirsinizmi? Sahabələr xeyr ya Resulullah deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Rəbbinizi də siz elə görəcəksiniz. Və burada Peyğəmbər sallallahu aleyhi ve sellem görüləni bənzətmədi. Görmək sifətini bənzətdi. Görməyin formasını bənzətdi. Yəni bəzi bir də təhlə deyir ki, o zaman siz bənzədirsiniz. Allahı günəşə və aya bənzədirsiniz. Xeyr. Burada Peyğəmbər sallallahu aleyhi ve sellem görməyin formasını bənzətdi. Yəni burada təşbihdə yəni görüləni təşbih etmədi. Yəni ayı və ya günəşi Allah azze və cəlləyə qiyas etmədi. Sadəcə görülmə formasını bəyan etmək istədi. Misal olaraq gətirdi. Bu hədis də Buxari və Müslimdə keçir və digər sünnə kitablarında keçir. Və bu 30-dan artıq sahabədən varid olur. Və Əhlüsünnə və Cəmaə də bu məmunun bəyanısına, yəni Allah azze və cəllə möminlərin Allahı görməsinə, cənnətdə Allahı görməsinə demək ki icma ediblər. Amma burada bir dənə nöqtə var ki, onu da fayda olaraq qeyd edək ki, cənnətdən qabaq, yəni biz iman gətirmişik ki, cənnətdə möminlər Allah görəcək, kafirlər, münafiqlər isə cəhənnəmdə görməyəcəklər. Amma Arasat meydanında, qiyamət günündə insanlar cənnətə və cəhənnəmə girməzdən öncə Allahı kimlər görəcək? Bu məsələdə əhl-i sünnət alimlərin öz arasında ixtilaf var. Bəziləri deyir ki, hər kəs görəcək. Təbii ki, möminlərin görməyi nemət olaraq, amma kafirlər onlara yəni bir növ cəza olacaq Allah Azze və Cəllərin özünü göstərməsi. O, cənnətdəki möminlərin görməsi kimi olmayacaq. Yəni, deyirlər ki, hər kəs görəcək. Möminlər də, kafirlər də, münafiqlər də, hər kəs görəcək. Bunu deyən bəzi alimlər var. Bəziləri deyir ki, xeyr, kafirlər görməyəcək, yalnız möminlər və münafiqlər görəcək. Amma təbii ki, bu nemət baxışı olmayacaq. Allah Azze və Cəllənin cəmalına baxmaq bu nemət baxışı deyil. Ki, münafiqlər də o nemətdən yararlansın. Üçüncü qismlər isə deyir ki, bunu yalnız möminlər görəcək. Arasatda da, cənnətdə də yalnız möminlər görəcək. Yəni, bunu biz yalnız fayda olaraq zikr elədik. Və bundan sonra gətirir ki, Şeyx Rahimullah Allah Azze və Cəllənin bu ispat etdiyi, indiyə qədər ispat etdiyi bütün sifətlərdə qayda olaraq biz hansı qaydanı götürürük? Ki, bu sifətlərdə Allah Azze və Cəllə kamildir, heç bir naqislik yoxdur. Bu buyurur ki, وَنُؤْمِنُ بِأَنَّ اللَّهَ لَا مِثْلَ لَهُ بِكَمَالِ صِفَاتِهِ Və biz iman gətiririk ki, Allah Azze və Cəllənin misli, oxşarı, bənzəri yoxdur. Nəyə görə? Onun sifətlərində kamilliyinə görə. لَيْسَ كَمِثْلِهِ شَيْءٌ وَهُوَ السَّمِيعُ الْبَصِيرُ Onun mislində heç nə yoxdur. O, eşidən və görəndir. Şura surəsi 11-ci ayə. Və bundan sonra Şeyx Rahimullah Allah Azze və Cəllənin naqis sifətlərdən münəzzəh olmasını zikr eləməyə başlayır. Yəni, indiyə qədər zikr elədiyin hamısı, necə keçən dərsdə, ondan öncəki dərsdə, bu dərsdə indiyə qədər zikr etdiklərimiz Allah Azze və Cəllənin kamil sifətlərinin isbatı idi. İndi isə naqis sifətlərdən münəzzəh olması, naqis sifətlərdən uzaq olması, naqis sifətlərin inkarı barədə danışır. Və bunu da nə üçün gətirdiyini də az sonra Şeyx Rahimullah bəyan edəcək. Və buyurur ki, وَنُؤْمِنُ بِأَنَّهُ لَا تَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ Və biz iman gətiririk ki, Allahı nə mürgü tutar, nə yuxu tutar. Bu da Bəqara surəsi 255-ci ayədə keçir. Nəyə görə? Burada yuxunun və mürgünün inkarı gəldi. Çünki deyir ki, Allah Azəvə Cəllənin kamilliyinə görə onun hər bir şeyi idarə etdiyinə görə Allah Azze və Cəllə nədir? Allah Azze və Cəllə həyatının kamilliyinə görə Allah Azze və Cəllənin həyatının kamilliyinə görə onu
ne bir mürcü tutar ne de yuhu tutar. Yani o hem haydi hem de aynı zamanda kayyumdu. Ve sonra şeyh getirir ki وَنُؤْمِنُ بِأَنَّهُ لَا يَظْلِمُ أَحَدًا. Ve iman getirir ki Allah hiç kimse zulüm etmez. Allah Azze ve Celle hiç kimse zulüm etmez. Çünkü Allah zulüm naqisli sıfatıdır. Allah Azze ve Celle de naqisli sıfatından münezzehtir. Neye göre? لِكَمَالِ عَدْلِهِ. Adilliğinin kamilliğine göre Allah Azze ve Celle kimseye zulüm etmez. وَبِأَنَّهُ لَيْسَ بِغَافِلٍ عَنْ أَعْمَالِ عِبَادِهِ. Ve aynı zamanda iman getirir ki o kullarının amellerinden de gafil değil. لِكَمَالِ رَقَابَتِهِ وَاِحَاطَتِهِ. Da da onun her bir şeyi ahate etmesinden, her bir şeyi nezaret etmesinde kamil olmasından ileri gelir ki o hiç neden gafil değil. Burada bir meseleye tokunak ki mesela insanlar, Allah bazı insanlar cahilliğinden Allah Azze ve Celle'nin zulmü Allah Azze ve Celle'ye nispet edirler. Bu çok tehlikeli bir şeydir. Hatta bazı insanların dilinde istifade olunan kelime ki falan kes mənə zülm etdi. Allah'a dua edirəm ki Allah da ona zülm etsin. Bu söz küfürdür. Yani insan bu sözü işlətməməlidir. Çünkü Allah kiməsə zülm etməz. Bəli, insan beddua edəndə deyə bilər ki Allah ondan intiqam alsın. Allah ondan mənim qisasımı alsın. Onun etdiyi zülmə qarşı. Allah Azze ve Celle onu hesaba çəksin. Yani insan bedduasında mesela bu şekilde demeyi ayrı ama zulüm etsin diye nispet etmesi zulmü Allah'a nispet etmesi ne diye bu küfürdü. Ona göre insan bu meseleler hamısından harda neler gelir insanın tevhidi bilmemesinden ad ve sıfatlar tevhidinde ilmi olmamasından insanlar bu kelimeleri işledirler. Allah Azze ve Celle zulümden münezzehtir. Ve sonra şeyh getirir ki aynı zamanda yine naqisli sıfatları yine de inkarından danışır. Diyor ki وَنُؤْمِنُ بِأَنَّهُ لَا يُعْجِزُهُ شَيْءٌ فِي السَّمَاوَاتِ وَلَا فِي الْأَرْضِ. Ve biz iman getirdik ki göylerde ve yerde hiç ne Allah Azze ve Celle'yi aciz bırakabilmez. Bu da ne için? لِكَمَالِ عِلْمِهِ وَقُدْرَتِهِ. O da onun ilminin ve kudretinin kamilliğine neden gelir. İlmi ve kudreti kamil olduğu için onu hiç ne aciz bırakabilmez. Atala buyurur ki اِنَّمَا اَمْرُهُ اِذَا اَرَادَ شَيْئًا اَنْ يَقُولَ لَهُ كُنْ فَيَكُونَ. Allah Azze ve Celle işi odur ki eğer bir şeye ol bir şeyi istese ona ol der o da olar. Yasin suresi 82. ayet. Ve bi ennehu la yelhaquhu ta'abun ve la i'yaun. Ve iman getirir ki Allah Azze ve Celle'ye ne yorgunluk ne de halsızlık dokunabilmez. Bu da neye göre? Li kemali kuvvetihi. Onun kuvvetinin kamilliğindendir. وَلَقَدْ خَلَقْنَا السَّمَاوَاتِ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا فِي سِتَّةِ اَيَّامٍ وَمَا مَسَّنَا مِنْ لُغُوبٍ. Kaf suresi 38. ayet altında buyurur ki biz artık göyleri ve yeri onlar arasında olanı 6 günde yarattık ve bize de hiçbir yorgunluk dokunmadı. Ey min ta'abin ve la i'ya yani lugub sözünün manasını başarıyor ki yani halsızlık ve yorgunluk demektir lugub. Ve sonra getirir ki şeyh ve bunları ne için getirir? Ve bundan sonra da bunu qeyd edilecek. Bakın Allah Azze ve Celle'den inkar ettiği her bir naqıs sıfatın eksini mütləq ispat etdi. Ehl-i sünnə naqıs sıfatları boş yere naqıs sıfatların inkarını boş yere zikir eləmiyib. Həmçinin Quranda da bu boş yere zikir olunmayıb. İlk önce Allah Azze ve Celle'nin yuxunu ve mürgünü inkar elədi. Neye? Onun hayatının kamilliği için. Həmçinin zulmü inkar elədi. Onun adilliyinin kamilliyini ispatı için. Eyni zamanda Allah Azze ve Celle'den gafilliyi inkar elədi. Ne için? Onun her bir şeyi ahata etmesinde kamil olmasının ispatı için. Həmçinin Allah Azze ve Celle'nin aciz olmamasını acizlik sıfatını ondan inkar etdi. Ne için? Onun ilminin ve kudretinin kamil olmasının ispatı için. Həmçinin yorğunluğu, halsızlığı inkar etdiyi üçün onun qüvvətinin kamil olduğunu ispat etmək üçün. Və bunlar əhlüsünnə, yəni qayda olaraq budur ki, əhlüsünnə Allah Azze ve Celle'den naqis sifətləri münəzzəh edirsə, inkar edirsə, bundan məqsəd onun ziddinin kamilliyini ispat etmək üçün zikr edirlər. Mücərrəd naqis sifəti inkar eləməklə durmurlar. Naqisliyi inkar edirlər və onun əksinin kamilliyini Allah Azze ve Celle'ye ispat edirlər. Bak, bu Əhl-i Sünnədə ən mühüm düsturlardandır. Allah Azze ve Celle'den inkar olunan, necə ki Quran-ı Kerimdə və Sünnədə yələn inkar olunan naqis sifətlərin hər biri
eyni zamanda nəyi tələb edir? Onun əksinin kamilliyinin isbatını tələb edir. Və gətirir ki, "Və nu'minu bi thubuti kulli ma athbatahu Allah li nafsihi aw athbatahu lahu rasuluhu sallallahu aleyhi ve sellem min al-asma'i və sifati." Və biz deyir ki, Allah Azze ve Celle'nin özü nəfsi üçün isbat etdiyi və Rasulü sallallahu aleyhi ve sellem onun üçün isbat etdiyi ad və sifətlərin hamısının isbatına iman gətirmişik. Nəyi ki Allah Azze ve Celle özünə isbat edib, nəyi ki Rasulullah sallallahu aleyhi ve sellem Allah üçün isbat edib, Allah Azze ve Celle'ye isbat edib, onların doğruluğu barədə biz hamısına iman gətirmişik. Ləkinnənə nətəbərrəu min məhzureynin azimeyn. Amma biz burada iki dənə böyük qadağadan çəkinirik, uzaq dururuq. O qadağalar da hansıdır? İspat babında, ispat məsələsində iki qadağadan çəkinməliyik. İnkar məsələsində də iki başa qadağadan. Birinci, ispat gətirik, ispat məsələsində hansı qadağalardır bu iki qadağa? Deyir ki, huma ət-təmsil və təkif. Onlar da deyir, bənzətmək, misil vermək, oxşatmaq və keyfiyyət verməkdir. Fəttəmzil ən yəqulə bi qalbihi əv lisanihi sifətullah tealə kə sifətlər məxluqin. Təmsil odur ki, deyir, insan qəlbi və yaxud dili ilə desin ki, Allahın sifətləri yaratdıqlarının sifəti kimidir. Yəni, bu müşəbbihə deyilən belə bir firqə vaxtı ilə mövcud olub. Elhamdülillah, bugünkü günümüzdə demək o gün firqə yoxdur. Amma belə bir firqə olub ki, onlar deyiblərmiş ki, Allahın əli var, amma bizim əlimiz kimidir. Allahın görməyi bizim görməyimiz kimidir. Bu nədir? Əhl-i sünnə onların küfründə ittifak etmişdi. Bu, Allah Azze ve Celle'nin sifətlərini bənzətməkdir. İki, bu açıq aydın demək ki, sifəti bu şəkildədir demək. İkinci isə, o təkif, keyfiyyət vermək nədir? Ən yəqulə bi qalbihi əv lisanihi, qalbi və dili ilə deməsi ki, keyfiyyətu sifətilləhi tealə kədə və kədə. Demək ki, Allah Azze ve Celle'nin sifətinin keyfiyyətləri bu formadadır. Yəni, ona müəyyən bir keyfiyyət vermək, müəyyən bir keyfiyyət vermək. Biz iman gətiririk ki, Allah Azze ve Celle'nin bütün sifətlərinin keyfiyyəti var. Amma bu keyfiyyəti biz bilmirik. Necə ki, istiva məsələsində İmam Malikə gəlib sual verirlər ki, Ər-Rahmanu aləl ərş istəva. Rahman ərşin üzərinə istiva etdi, ucaldı. Ayəni getirirlər. Deyir ki, o keyf istəva, necə ucaldı? Bu sualı işitəndə Əhl-i Sünnənin imamı, İmam Malik ibn Ənəsi rahimahullahın üzü qızarır. Qəzəblənir bu suala. Deyir ki, Əl-istiva məlum. İstiva ucalmaq bəllidir. Yəni, ərəb dilində bəllidir, ucalmaq nə deməkdir? Vəl-keyf məchul. Onun keyfiyyəti isə bizə məchuldur, biz bilmirik. Vəs-sual anhu bidə. Bu barədə sual vermək isə bidətdir. Və mə əraqə illə müftədiyən. Və mən də səni bidətçi olaraq görürüm. Və əmr edilir, həmin insan məsciddən çıxardılır. Və əhlüsünlə alimlər İmam Malikdən sonra bu sözü, İmam Malikin bu sözünü bütün sifətlərdə qayda olaraq getirir. Kimsə məsələn desə ki, Allah Taala dünya samasına enir, qəbul edirəm, amma necə enir? Eyni şey deyirik ki, enmək bəllidir. Amma onun keyfiyyəti bizə məchuldur. Bu barədə sual vermək də bidətdir. Həmçinin Allah Taalanın iki əli var. Kimsə desə ki, amma necədir deyə sual versə, yenə eyni şeyi cavab veririk. İmam Malikin cavab verdiyi cavabla biz insanlara cavab veririk. Deməli, bənzədən, bir də bir dənə qayda çıxardırıq. Bənzədən hər bir kəs, dedik ki, iki dənə yoldan biz çəkinirik. Birinci, bənzətmək, oxşatmaq, ikincisi isə keyfiyyət vermək. Bənzədən hər bir kəs artıq keyfiyyət vermişdir. Yəni, keyfiyyət verib ki, o bənzədibdir. Amma hər keyfiyyət verən bənzətmiş sayılmaz. Ola bilsin ki, insan Allah Azze ve Celle'nin sifətinə müəyyən bir keyfiyyəti verir, amma o keyfiyyət qullarda yoxdur, qullara bənzəməmiş olur. Amma keyfiyyət vermiş olur və bu nədir? Yəni, təbii ki, bu da haramdır, amma hər keyfiyyət verən bənzətmiş sayılmaz. Amma hər bənzədən keyfiyyət vermiş sayılır. Və bundan sonra Şeyx Rahimullah gətirir ki, وَنُؤْمِنُ بِانْتِفَاءِ كُلُّ مَا نَفَاهُ اللَّهُ تَعَالَ عَنْ نَفْسِهِ اَوْ نَفَاهُ عَنْهُ رَسُولُهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمُ Və biz də Allahın özündən inkar etdiyini
Ve Resulullah sallallahu aleyhi ve sellem ondan inkar ettiği her bir şeyin inkarına iman getirmişiz. İnkar ediriz. O enne zâlike nefi yetadammanu isbâten li kemâle tuddihi. Bak bu kaide mühim kaide. Ve diyor ki ve bu her bir inkar da, bu inkarın her biri değil, öz ziddinin kamilliğinin ispatını özünde ahadedir. Ziddinin kamilliğinin ispatını özünde ahadedir. Yani eğer Allah'tan yuhunu inkar edilirse onun ziddi nedir? Hayatının devamlı olması. Onun da nedir? Hayatın demeli kamilliğini ispat edilmeliyiz. Allah Azze ve Celle zulmü inkar edilirse bu mücerred zulmü inkar etmek değil. Aynı zamanda zulmün eksi nedir? Adillikdir. Adillik sıfatında kamilliğini ispat etmiş oluruz. Allah Azze ve Celle'den yorgunluğu inkar edilirse demeli aynı zamanda Allah Azze ve Celle'nin kuvvetinin ve kudretinin kamilliğini ispat etmeliyiz. Yani bu naqis sıfatların inkarı mücerred inkar değil, aynı zamanda onun ziddi o sıfatların eksinin kamilliğinin ispatıdır. Ve bundan sonra şeyh buyurur ki وَنَسْكُتْ وَدِي وَنَسْكُتُ عَمَّا سَكَتَ اللّٰهُ عَنْهُ وَرَسُولُهُ. Allah Azze ve Celle'nin özü hakta ve Resulullah Azze ve Celle'nin Allah hakta sustuğu şeylerde susuruk. Mesela öyle şeyler var ki o barada ispatı veya inkarı gelmeyip Allah Azze ve Celle'nin o sıfatları barada Allah Azze ve Celle'nin o her hansı bir sıfatının İspatı varsa onu deyirik, inkar etibse neyse özündən inkar edirik. Amma elə şeylər var ki, Allah Azze ve Celle'nin o haqda nə ispatı, nə inkarı gəlməyib. O şey haqda da nədir? Bizə vacib olan susmaqdır. Yəni o haqda bizim danışmaq haqqımız yoxdur. Məsələn, buna bir misal gətirək. Məsələn, bidət əhlinin, kəlam əhlinin işlətdiyi bir şey, ləfislər var. Məsələn, deyirlər ki, Allah Taala cisimdir mi? Necə ki əhl-i sünnə nə zaman ki əhl-i sünnə və cəma Allah Azze ve Celle'nin sifətlərini ispat edirlər. Deyirlər ki Allahın iki əli var, iki gözü var. Allah Azze ve Celle eşidəndir, görəndir. Onlar deyir o zaman Allah cisimdir. Sual verirlər. Allah cisimdir mi? Biz isə onlara deyirik ki bax bu cisim kəlməsi Quran və sünnətdə varid olmayıb. Allah Azze ve Celle heç bir yerdə Allah cisimdir deyə bunu deməyib. Nə də cisim deyil deyə bunu inkar etməyib. Bu ən birincisi cismin ispat və inkarındadır. Ona görə biz bu cism ləfsini nə ispat etmirik, nə də inkar etmirik. Susuruq. Nə deyə? Allah və Rasulun susduğu hər bir şeydə biz də susuruq. O ki, qaldı bunun mənasına. Cismlə gəlirik ki, bu ləfs tərəfindən idi. İspat və inkarı. Nə ispat etmirik, nə inkar etmirik bu ləfsi. Amma mənasına gəldikdə isə deyirik ki, sən cismlə nəyə qəsd edirsən? Cisimlə, yəni hansı ki cisim dedi insanın cismi kimi qandan, ətdən, sümükdən, sinir sistemindən ibarət olan bir varlığı qəsd edirsənsə, Allah Azze ve Celle bu şeylərdən münəzzəhdir, uzaqdır. Bu naqis şeylərdən münəzzəhdir. Biz bunları inkar edirik. Yox, əgər sən cisim dedikdə qəsd edirsən ki, yəni necə ki Allah Azze ve Celle sifətlərlə sifətlənməyi Yəni cisim, hansı ki cisim dedikdə sənin tərifinə görə cisim nədir? Ətdən, sümükdən, qandan formalaşan bir şeyi qəsd edirsən, yoxsa sifətlərlə vəsflənmiş bir şeyi qəsd edirsən? Məsələn, görəndir, eşidəndir, əli var, gözü var. Bunu mu qəsd edirsən? Hansı ki özünə layiq olan şeydir. Əgər ikinci mənanı qəsd edirsənsə, biz bəli, Allah Azze ve Celle'nin bu sifətlərlə sifətləndiyini qəbul edirik. Bu məna olaraq bu sifət bunu qəbul edirik. Sən buna cisim adı verirsən, nə verirsən, o sənin problemindir deyirik. Biz Allah Azze ve Celle ləfs olaraq cismi nisbət etmirik. Amma Allah Azze ve Celle'nin sifətlərlə sifətləndiyini deyirik. Amma qəsd etməyin odur ki, o qandan, ətdən bu şeylərdən. Bəli, biz də sizin kimi, biz də onu inkar edirik ki, Allah Azze ve Celle bu sifətlərdən nədir? Münəzzəhdir. Yəni burada Allah və Rəsulunun susduğuna susmaq bu deməkdir. Bax bundan sonra şeyx rahimehullah gətirir ki, "Və nərə ənnə seyrə alə hədə tariqə fardun ləbuddə min." Və biz iman gətiririk ki, bu yol üzərində getmək, bu saydığımız, bu zikr elədiyimiz yol üzərində getmək mütləq hər kəsə fərzdir. "Və zəlikə li ənnə mə əsbətəhu Allahu li nəfsihi əv nəfəhu anhu subhanahu fəhvə xabarun əxbarallahu bihi an nəfsihi." Niyə görə biz
bu şeyinə getmək fərzdir, bu yoluna getmək fərzdir deyir. Çünki bu ona görədir ki, Allah Azza və Cəllənin özü haqqda isbat etdiyi və yaxud özündən inkar elədiyi hər bir şey öz-özlüyündə nədir? Allahın özü barədə verdiyi bir xəbərdir. Və huvə subhanəhu ə'ləmu bi nəfsihi. Və Allah Azza və Cəllə də özünü ən yaxşı biləndir. Və əsdəqu qilə və ən doğru danışandır və əhsənu hədisə və ən gözəl söz sahibidir. وَالْعِبَادُ لَا يُحِيطُونَ بِهِ عِلْمًا Eyni zamanda qullar da onu elmləri ilə əhatə edə bilməzlər. Allah Azze ve Celle özü haqqında bizə nə xəbər verirsə, onu qəbul etməkdən başqa bir çarəmiz qalmır. Və eyni zamanda həmçin gətirir ki, وَمَا أَثْبَتَهُ لَهُ رَسُولُهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ اَوْ نَفَاهُ عَنْهُ وَهُوَ خَبَرٌ أَخْبَرَ بِهِ عَنْهُ Eyni zamanda Allah Resulü sallallahu aleyhi ve sellemin Allah üçün isbat etdiyi və yaxud ondan inkar etdiyi hər bir şey də eyni zamanda onun Allah barədə xəbər verdiyi bir xəbər sayılır. Və huvə ələmun nəsi bi Rabbihi. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də insanlar üçün də Allahı ən yaxşı bilən idi. Və ənsahul xarq və yaradılmışların ən gözəl nəsihət edəni idi. Və əstəquhum ən doğru danışanı və əfsahuhum ən fəsahətli, ən bəlağətli olan idi. Əgər Allah Azza və Cəllənin yaratdıqları içində ən fəsahətli insan, ən doğru danışan insan Allah Azza və Cəlləyə bu sifətləri isbat edirsə, bunu nisbət edirsə, kiminsə bunu inkar etməyə haqqı yoxdur. Və fi kəlamillahi təala və rasulihi sallallahu aleyhi və səlləm kəmalul ilmi və sidqi və bəyan. Allahın və Rasulü sallallahu aleyhi və səlləmin kəlamında İlmin, doğruluğun və bəyanın kamilliyi vardır. Fələ uzra fi raddihi əv təraddudu fi qəbulihi. Ona görə onu rədd eləməkdə və yaxud onu qəbul etməməkdə kiminsə qəbul etməkdə kiminsə təraddud etməkdə haqqı yoxdur. Bundan sonra Şeyx Rahimullah başqa bir qısa fəsil gətirir və bu fəsil də qaydalar olaraq biz götürək ki, bu nədir? Ad və sifətlər məsələsində son olaraq bu qaydaları zikr edir və bununla da ad və sifətlər mövzusunu Şeyx Rahimullah bitirir və buyurur ki, وَكُلُّ مَا ذَكَرْنَاهُ مِنْ صِفَاتِ اللَّهِ تَعَالَى تَفْصِيلًا اَوْ اِجْمَالًا اِثْبَاتًا اَوْ نَفْيًا Allahın sifətləri barədə, yəni istər təfsilatına, istər qısaca olaraq zikr edəyimiz, istər bunu isbat tərəfindən, istər inkar tərəfindən isbat edəyimiz bütün bu sifətlər فإننا في ذلك على كتاب ربنا وسنة نبينا معتمدون. Biz bu bunların hamısında zikr etdiyimiz bu sifətlərin hamısında deyir, al Rəbbimizin kitabına və peyğəmbərimizin sünnəsinə etimad edirik. Və alə mə sərə alayhi sələful ümməti və əimmətül hudə min bədihim səirun. Və bu ümmətin sələflərinin və hidayət imamlarının onlardan sonra gələn imamın, hidayət imamlarının getdikləri yol üzərində gedirik. Və nərə vücubə icra-i nususul kitabı və sünnəti fi zəlikə alə zahirihə və həmlihə alə həqiqətihi layiqəti billahi azzə və cəllə. Və biz buna nəyi vacib görürük? Biz Quran və sünnənin naslarının dəlillərini zahirinə görə götürməyi və onu Allaha layiq olan bir həqiqətə, həqiqət üzərində qəbul etməyi vacib görürük. Və nətəbərrəu min tariqil muhərrifilə ləhə əlləzina sarafuha ilə qeyri mə əradəllahu bihə və rasulü. Biz az öncə gətirdik ki, şeyx isbat məsələsində iki dənə yoldan uzaq durmamızı tövsiyə edir. Biri bənzətmək, biri də keyfiyyət vermək. Burada da iki mənalarda isə iki dənə yoldan da həmçinin uzaq durmağı da bizə tövsiyə edir. Bu da təhrif edənlərin, bir də inkar edənlərin yoludur. Və getirir ki, وَنَا تَبَرَّ مِنْ تَرَيْقِ الْمُحَرِّفِينَ لَهَا Onu təhrif edənlərin yolundan da uzaq edir. Kimlərdir onlar? اَلَّذ۪ينَ صَرَفُوهَ اِلَى غَيْرِ مَا اَرَادَ اللّٰهُ بِهَا وَرَسُولُهُ sallallahu aleyhi ve sellem. Onlar ki, o kəslər ki, Allah və Rasulunun istəyindən başqa bir mənaya onu daşıyıblar. Məsələn, Allah təala Qurani Kərimdə deyir, bəli yədə, humum sultan, yəni Allahın hər iki əli açıqdır. Mənim iki əlimlə
yarattığına səcdə etməməyə mane olan nədir? Allah Teala iki əlini isbat edir. Onlarsa deyirlər ki, bir də təhlilən bəzilər deyir ki, buradan əldən məqsəd qüdrətdir. Yəni Allahın iki qüdrəti, yəni Allahın cəmi iki qüdrəti var. Belə bir sual çıxır olan dediyinlə. Və Allah Teala deyir ki, Allah Teala dünya səmasına inir. Gecənin axır üçlərində deyir ki, yox, Allah dünya inilməz, Allahın əmri inir. Yəni o zaman niyə gün ərzində Allahın əmrləri dünya səmasına inmir, yalnız gecənin axır üçlərində mi inir? Deməli, bunların hamısı, yəni nədir? Allah Azəvə Cəllənin sifətlərini o insanlar təhrif edənlərdir. Başqa mənaya daşıyanlardır. Məsələn, Allah Teala deyir ki, Ər-Rəhman ərşin üzərinə ucaldı. Onlar deyirlər, bu bidət əhli, təhrif əhli deyirlər ki, xeyr, yəni hökmü altına aldı. Yəni ərşi hökmünlə xüsusləşdirməyin nə mənası var? Yəni göyləri, yeri də, digər məxluqlar, məxluqatları da Allah Teala hökmü altına alıb. Niyə ərşi o zaman xüsusləşdirdi? Biz bu yoldan uzaqıq. O insanlar ki, təhrif yolunu tutublar. Allah və Rasulluğunun qəsd istəmədiyi mənanı verirlər, onların yolundan uzaqıq. Və həmçinin deyir ki, وَمِنْ تَرِقِ الْمُعَطِّلِينَ لَهَا Həmçinin onu inkar edənlərin yolundan da uzaqıq. Onlar kimlərdir? Deyir ki, اَلَّذِينَ عَطَّلُوهَا عَنْ مَدْلُولِهَا Onu öz dəlalət elədiyi lərslərdən inkar edənlərdir. Əlləzi aradəhullah və rəsulu. Hangi o mənanı ki Allah və rəsulu istədiyi mənalar ki var, onları inkar edənlərdir. Onlar bunlar isə ikincilərdən fərq, birincilərdən fərqli olaraq bu ikincilər təatil əhli, inkar əhli tam inkar edirlər. Birincilər başqa məna verirlər, təhrif edirlər. Bunlar isə inkar edirlər. Deyirlər o quruca bir ləfzdir. Rəhman ərşə ucaldı ləfzdir. Amma ona nə başqa məna vermirlər? Təhrif edirək, başqa məna vermirlər, nə də o mənanı qəbul etmirlər. Allahın iki əli deyə burca ləfsdir. Yəni, bunun heç bir mənası yoxdur. Mənası olmayan ləfslərdir. Bu da Allah Azəvə Cəllə, haşa, Allah Azəvə Cəlləni, yəni quruca ləfslər söyləyən, mənasız ləfslər söyləməkdə vəsf etmək deməkdir. Və şeyx gətirir ki, وَمِنْ تَرِيقِ الْغَالِينَ ف۪يهَا Və eyni zamanda biz bu həddi aşanların yolundan da deyir, uzaq. اَلَّذ۪ينَ حَمَلُوهَ عَلَى التَّمْس۪يلِ اَوْ تَكَلَّفُوا لِمَدْلُولِهَا اَتَّك۪يفِ O insanlar ki, onu bənzətməyə həml ediblər, sifətlərini bənzədiblər, yaxud da özlərini yoraraq ona keyfiyyət, onun dəlalət elədiyi ləfislərə keyfiyyət verməyə çalışıblar. Bunların yolundan da biz uzaq. Dörd yolun dördünü də, uzaq olması gərəkən yolların dördünü də Şeyx Rahimoğluna burada zikr edir. Və buyurur ki, وَنَعْلَمُ عِلْمَ الْيَقِينِ أَنَّ مَا جَاءَ فِي الْكِتَابِ اللّٰهِ تَعَالَى اَوْ سُنَّةِ نَبِيِّهِ صَلَّى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ فَهُوَ حَقٌّ لَا يُنَاقِضُ بَعْضُهُ بَعْضًا Və biz yəqinliklə iman edirik ki, Allahın kitabında və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsində gələn hər bir şeyin hamısı haqdır. Onlar bir-birinin, bir-birinin arasında onların ziddiyyət yoxdur. Qovlihi Teala, Allah Teala bu sözündə görə ki, Əfələ yətədəbbərunəl Qur'an Onlar Qur'anı düşünüb tədəbbür etməzlərmi? Vələv kənə min indi qeyrilləhi ləvəcədu fihi ixtiləfən kəthirə Əgər bu Qur'an Allahdan başqası tərəfindən olsaydı, onda çoxlu ixtilaflar tapardılar. Nisa surəsi 82-ci ayə. Deməli, Qurani kərimdə və sünnədə heç bir ziddiyyət ola bilməz. Və şeyx deyir ki, وَلِأَنَّ التَّنَاقُضَ فِي الْأَخْبَارِ يَسْتَلْزِمُ تَقْذِيبَ بَعْضِهَا بَعْضًا Çünki xəbərlərdə ziddiyyətin olması, o xəbərlərin bir-birinin yalanlamasını tələb edir. وَهَذَا مُحَالٌ فِي خَبَرِ اللَّهِ وَرَسُولِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ Və burada Allah və Rasulunun sallallahu aleyhi ve sellemin xəbərlərində belə şeyin baş verməsi mümkün deyil. Və mən iddia ənə fi kitabillahi ta'ala əv fi sünnəti rasulihi sallallahu aleyhi ve sellem əv beynəhumə tənaqudan fəlizəlikə su'u qastihi əv və zeyqi qalbih Kim Allahın kitabında və Peyğəmbər sallallahu yaxud Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində yaxud bu ikisinin arasında ziddiyyətin olduğunu iddia edərsə, bu insanın niyyətinin pisliyindən və qəlbinin xəstəliyindən irəli gəlir. Fəliyyətub ilallahi tealə və liyənzi' anqiyyi. O insan günü Allaha tövbə etsin, o etdiyi günahdan da qayıtsın. Bu, kimdir? Bunu iddia edib söyləyənə aiddir.
İkinci qism gətirir ki: "Və mən təvəhhəmət tənaqula fi kitabillah." Fi kitabillah Teala au fi sünneti rasulih sallallahu aleyhi ve sellem au beynehuma fezalika imma li qillati ilmihi au qusuri fahmihi au taksirihi fi tetebbur. Ama kim bu hakta şüpheye düşerse, zenne kapılarsa, böyle bir hayal ederse ki Allah'ın kitabında yahut Peygamber sallallahu aleyhi ve sellem sünnesinde yahut bu ikisinin arasında her hansı bir ziddiyet var, böyle bir hayala düşerse, böyle bir zenne kapılarsa, bu neden ileri gelirdi? Bu olabilsin onun eliminin azlığından, yahut fahminin naqisliğinden, yahut da tedebbür etmesinin, düşünmesinde naqis olmasından, təksir olmasından, yani zayıf olmasından ileri gelir. فَلْيَبْحَذْ عَنِ الْعِلْمِ وَلْيَجْتَهِدْ فِي التَّدَبُّرِ حَتَّى يَتَبَيَّنَ لَهُ الْحَقِّ. O insan ilm axtarsın ve düşünme meselesinde daha da çalışsın, tedebbürde daha da çalışsın, ta ki hak ona beyan olana kadar. فَاِنْ لَمْ يَتَبَيَّنْ لَهُ. Eğer hak ona beyan olmazsa, yine de beyan olmazsa, o şeyh diyor ki: فَلْيَكِلِ الْاَمْرَ اِلَى عَالِمِهِ وَلْيَكُفَّ عَنْ تَوَهُّمِهِ. O zaman işi bilenine bıraksın ve bu o hayallarından da uzak dursun. O kurduğu hayallardan, o zennlerden de uzak dursun. وَلْيَقُلْ كَمَا يَقُولُ الرَّاسِخُونَ فِي الْعِلْمِ. İlimde rasih, mühkem olanların dediği kimi desin. Onlar ne diyorlar? اَمَنَّ بِهِ كُلُّ مِنْ عِنْدِ رَبِّنَا. Biz iman getirmişik, hamısı Rabbimizdendir. Kur'an'da ve sünnette Allah'ın vehyidir. Bunlar arasında ziddiyet yoktur. Biz buna iman getirmişik. Ali İmran suresinin 7. ayesi. وَلْيَعْلَمْ أَنَّ الْكِتَابَ وَالسُّنَّةَ لَا تَنَاقُضَ ف۪يهِمَا وَلَا بَيْنَهُمَا وَلَا اخْتِلَافِ. Ve bilsin ki kitap ve sünnet arasında hiçbir ziddiyet olabilmez, ne de onların arasında her hansı bir ihtilaf olabilmez, yahut onların birinin içerisinde her hansı ziddiyet ve ihtilaf olabilmez. Ve bununla da Şeyh Rahimullah ad ve sifatlar meselesini bitirmiş olur. Bundan sonra gelen derste, növbəti derste meleklere iman meselesinden danışır. Allah Teala'nı istəyirəm ki bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanakallahumma bihamdik, əşhədən lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilayk.